Hanım, sizin de qeyd etdiyiniz kimi son günlər biz bir neçə dəfə Ermənistan Silahlı Qüvvələrinin müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun mövqelerini müxtəlif çaplı silahlardan atəşə tutmasının şahidi olmuşuq. Və biz bunu elə ötən dəfə səhv eləmirəmsə, elə Elşən müəllim sizin qonağınız olanda da biz bu məsələyə toxunduq ki, bu təxribatlar nə birincidir, nə də sonuncudur. Ermənistan bu təxribatları özünün və havadarlarının sayəsində davam etdirəcək. Bilirsiniz, bu son vaxtlar Ermənistan rəsmilərinin Avropa və okeanın o tayında olan havadarlarının köməyi ilə keçirdiyi görüşlər bir növ bunları ruhlandırıb və biz zaman zaman Ermənistan tərəfindən bəzi məlumatları həm alırıq, həm də indi bu görüşlərlə bağlı müəyyən fikirlər səsləndirilir və indi də Ermənistanda bir Avropa rəsmisinin qonaq olmasından yəqin ki, istifadə edərək bu cür təxribatları həyata keçirirlər ki, danışmaq üçün həm mövzu olsun, həm də Ermənistana müəyyən dəstək əldə edə bilsinlər. Əlbəttə ki, ötən həftələrdə bir neçə dəfə Naxçıvan istiqamətində atəşkəsi pozdular. Bilirsiniz, burada Ermənistanla yanaşı kənar qüvvələrin də müəyyən rolu var. Gəlin onu da unutmayaq ki, bu təkcə Ermənistanın istəyi deyil, Ermənistan-Azərbaycan sülh müqaviləsinin imzalanmasında maraqlı olmayan qüvvələrin də burada müəyyən rolu var, bunu da unutmayaq. Biz onu dəfələrlə qeyd etmişik ki, tərəflərin yaxınlaşması və müəyyən məsələləri razılaşdırması bəzi qüvvələr tərəfindən təəssüflər olsun ki, müsbət qarşılanmır. Artıq aprel ayının ortalarına gəlib çıxmışıq. Biz mart ayında Ermənistandan gözlədiyimiz bəzi addımları görmədik. Təəssüflər olsun ki, Ermənistan baş naziri və onun komandası üzərinə götürdüyü bəzi öhdəlikləri yerinə yetirmədi. Biz martın əvvəllərində onlardan müəyyən konkret praktiki addımlar gözlədiyimiz halda artıq aprelin ortalarına gəlib çıxırıq. Amma yenə də Ermənistan bu məsələni uzadaraq gedir. Ermənistan odla oynayır, açıq demək istəyirəm. Mən buna çəkinmədən yəni bu fikri səsləndirirəm. Azərbaycan tərəfinin hələ ötən ilin sonlarında Ermənistana qarşı yəni irəli sürdüyü xahiş idi. Əvvəl xahiş idi, sonra martın 7-sində Azərbaycan Başnazirinin mavini ilə Ermənistan Başnazirinin mavinin görüşündə sərhədlərin delimitasiyası və demarkasiyası komissiyasının iclasında Azərbaycan tərəfinin tələbindən sonra da təəssüflər olsun ki, Ermənistan lazım olan qərarları vermədi. Əlbəttə ki, bu qərarlar verilmədikcə gərginlik hələ bundan sonra da davam edəcək. Burada digər kənar faktorlar da var, bayaqları qeyd elədim. Yəni o kənar faktorlar da vəziyyətdən istifadə edərək Ermənistan silahlı qüvvələrini müəyyən təxribatlara və addımlara təhrik edirlər. Amma nə olur olsun, Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri istər Naxçıvan əlaidə qoşun ordusunun yerləşdiyi mövqelərdə, istərsə də şərti, yəni Zəngilan, Kəlbəcər, Laçın istiqamətində olan mövqelərdə vəziyyətə tam olaraq nəzarət edir və hər hansı bir narahatçılıq üçün əsas yoxdur. Bizim yeganə narahatçılığımız odur ki, düşmənin o xain atəşlərinin nəticəsində şəxsi heyət arasında itkilər və yaxud da ki, zərər görənlər ola bilər, amma o da komandanlıq tərəfindən nəzərə alınır.